Qurani Kərimdə neçə surə var? 114. Düzdür. Dəyişilsin növbət. Qurani Kərim hansı ayda nazil olmağa başlayıb? Öyrəşmə belə. Ramazan ayında. Düzdür. Quranın ən qısa surəsi hansıdır? Nəsir. Xeyr. Nas surəsi. Yox. Növbətlər. Ən qısa surəsi Kövsər surəsidir. Ama biz sallayardıq da. Yaxşı, sənə də onda o tipli verirəm. Quranın ən uzun surəsi hansıdır? Bəqərə. Düzdür. Bəqərə. İmam Əli hansı gecədə Kəbədə A few moments later. dünyaya gəlib? Səbr eləyək, səbr. Soru bitsin. Soru bitsin. İmam Əli hansı gecədə Kəbədə dünyaya gəlib? Rəcəb ayının 13-ü Kəbədə dünyaya gəlib. Bəli, düz. Qibləmiz haradır? İsmail. Kəbə. Kəbə evinə, əhsən. Nəhcül Bəlağa kimin xütbə, məktub və hikmətli sözlərindən ibarətdir? Həsən. Həsən. İmam Əli əleyhissalam. Əhsən, düzdür. Şşş. Gündə neçə vaxt namaz qılınır? 4. 4. 4. Yox, nə? Sübü qəza verir. Hə, 3 3. 3 dəfə. 3 dəfə. Düzdür. Əhsən.